həyəc və həmsə qəlbin pıçıldanını dilə gətirir və aşıq Bilal yaradıcılığına da nəzər salanda onun söylədiyi hər bir sözdə, hər bir misrada təkçi aşıq Bilalın yox, minlərlə sevən qəlbin pıçıldtısını hiss etmək oluruq. Elə şair Musa Yaqub da öz şeirlərində sevənlərin pıçıldtılarını çatdırır bizlərə. Şair Musa Yaqubu dəvət edirik bura. Düşünürük ki, məzm şeir sözüylə, şair sözüylə aşıq Bilal yaradıcılığını təhlil edəcəy bizim üçün. Buyurun. Mirza Bilal küllələnib həyatdan gedən vaxtı 50, mən o küllələnmiş şayğata gəlmişəm 37-də. Qəribədir bu da dünyada. Mən onun məclislərində olmamışam, amma məclislərinin əksəriyyətində olmuşam. Belə ki, mənim məktəb görməyən atam, anam bütün dəstənləri, şeirlərini əzbər bilirdi Mirza Bilal'ın nağıllarından. Və bütün Şirvan aşıqlarının nağıllarından Şirvan aşıqları hər dəki zəngüla vururdu. O sağdırlar ki bu Mirzə Bilalın zəngüləsidir ha. Yəni o böyük bir epokaydı. Hətta e, Quba, Dağistan e, aşığı, Aşıq Sultanovun həyat yoldaşı, e, aşıq Qəndab deməli elə Mirzə Bilalın zəngüləsin vururdu ki Mən ona görə Mirzə Bilanın ən e, yaxın, ən doğma 38-ci ildən Bakıva e, deməli Aşıqlar qurultayında iştirak etmiş Şamilin həyatına həsr elədim balaca bir şeirim var. Aşıq Şamil. Haqlamısan 90-ı, yaxşı yaman günlərini yoxsanı. Yəni bu söz səninkidir. Ba istəni Elə bildim sənin sazın yanıbdı. Qara keşiş paşçı ötürüb qarşında yazıq kəram yurd yerini quçanda sən əslidən düymələri açanda elə bildim sənin sazın yanıbdı. Balabanın dili nədi? Qamışdı. Əli çaldı, qamış dillər alışdı. Yəni sazın ondan o dalmamışdı. Elə bildim sənin saçın yanıbdı. O sən cuvla bari idi ha vururdun. Vurub vurub kərdən çəkib dururdun. Ataşında o alovun o odun elə bildim sənin saçın yanıbdı. Ey eh aşığım nə qocası cavanı. Zil saçın da bir də titrat tavanı. Təzələndir çal o köhnə havanı deməsinlər sənin səsin sənin sazın yanıb